2019-cu il ərzində ixraz edilən qeyri-neft sektoruna aid malların siyasına pomidor liderliyə edib. Ötən il 189,3 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində pomidor ixraz edilib. Azərbaycanın əsas pomidor ixrazatçılarından biri də Kürdəmirdə fəaliyyət göstərən Kürdəmir Agro MMC-dir. Rayonun Muradxan kəndi ərazisində fəaliyyət göstərən Kürdəmir Agro 5 hektar ərazidə pomidor istixanası qurub. Müasir texnologiyalarla qurulan istixananın 70-dən çox işçisi var. Gələcəkdə yeni sektorlara da investisiya qoymağı düşünən müəssisə işçilərin sayını bir neçə dəfə artırmağı planlaşdırır. 2018 yılında 200 hektar arazi üzərinə qurulmuş bu 5 hektarlıq parnikin ziraat mühəndisiyim, üretimindən sorumluyum. 2018 yılında 800 tonluq bir üretimimiz oldu, Rusiyaya ihraç edildi tamamı. Bu ilki hedefimiz 1500 tondur, yine Rusiyaya ihracı yapılacak. Kürdəmirdə kurmamızdaki sebep pomidor üretiminde mevsimlerinin, iklimlerinin uygun olmasıdır. Rayon yönetiminin de desteğiyle kusursuz bir şekilde bu 5 hektarı kurduk. Hedefimiz ilk etapta 20 hektara çıkarmak parniki. Daha sonraki yıllarda ise kademeli olarak burayı artırmaktır. Müəssisənin fəaliyyəti yalnız istixana ilə bitmir. 500 hektara yaxın torpaq ərazidə müxtəlif işlər qurmağa çalışan Kürdəmir Agro ötən yığım mövsümündə taxılçılıqla da məşğul olub. Gələcəkdə isə kahı istehsalına və heyvandarlığa yönəlməyi planlaşdırır. Kürdəmir Agro ötən il təkcə Rusiyaya 1200 ton pomidor, 50 ton çiyələk ixraz edib. Müəssisənin rəhbəri Zaur Əmirovun verdiyi məlumata görə bu il ixraz həcminin artırılması planlaşdırılır.